Naxçıvanın təhlükəsizliyinin təmin edilməsi ilə yanaşı, Muxtar Respublikanın enerji təhlükəsizliyinin təmin olunması istiqamətində də son illər çox böyük işlər görülüb. Azərbaycan prezidentinin Naxçıvana növbəti səfəri zamanı qəbul olunan qərarlar Naxçıvanın enerji təhlükəsizliyinin möhkəmləndirilməsi istiqamətində daha ciddi addımların atılacağından xəbər verir. Muxtar Respublikanın enerji təhlükəsizliyinin təmin olunması üçün bir sıra elektrik stansiyaları indiyədək tikilib istifadəyə verilib. Məsələn, Naxçıvanda Biləf su elektrik stansiyası, Arpaçay 1, Arpaçay 2 su elektrik stansiyaları son illər Azərbaycan prezidentinin diqqət və qayğısı sayəsində tikilib istifadəyə verilib. Aras su elektrik stansiyası Naxçıvanda fəaliyyət göstərir. Bir neçə günəş elektrik stansiyaları tikilib istismara verilib. Bugün isə Naxçıvanda yeni günəş elektrik stansiyalarının tikintisi aparılır. Prezident İlham Əliyev Naxçıvana səfəri zamanı bu stansiyalarının tikintisi ilə tanış oldu. Biz Naxçıvanın 90-cı illərini xatırlayanda çox böyük bir yol qət etdiyimizi görürük. Naxçıvan Muxtar Respublikasının əhalisi enerji baxımından çox çətin vəziyyətdə idi. Naxçıvan şəhərində 2 saatdan bir elektrik enerjisi verilirdi. Söhbət 90-cı illərin əvvəllərindən gedir, hətta 2000-ci illərin əvvəllərinə qədər. Naxçıvan şəhərində 2 saat elektrik enerjisi verilirdi, 2 saat kəsilirdi. Naxçıvanın kəndlərində isə bu məsafə daha uzun idi. 4 saat elektrik enerjisi kəsilirdi, 2 saat elektrik enerjisi verilirdi. Yəni Naxçıvan özünü enerji ilə təmin etmək gücündə deyildi. Biz İrandan, Türkiyədən alınan enerji ilə Naxçıvan əhalisini elektrik enerjisi ilə təmin edirdik. Və verilən elektrik enerjisinin də çox zəif idi. Məsələn, Naxçıvan əhalisi, insanlar öz evlərində misal üçün televizoru taxıb işlədə bilmirdilər. Elektrik enerjisi o qədər zəif idi, cərəyan o qədər zəif verilirdi ki, yəni ona mütləq bir gücləndirici qoşmaq lazım idi. Mən xatırlayıram, 90-cı illərin sonlarında, 2000-ci illərin əvvəllərində biz evimizdə, Naxçıvanda televizora baxmaq üçün bir neçə elektrik gücləndiricidən istifadə edirdik, balaca transformatorlar deyirdik. Bunu Naxçıvan cəmaatı çox yaxşı xatırlayır, yaxşı bilirlər. Bir neçə o elektrik gücləndiricidən istifadə edib televizoru vəziyyətə gətirirdik və orada deyir ki, filmə baxırdıq, xəbərlərə baxırdıq. Yəni, belə bir vəziyyət var idi. Azərbaycan prezidentinin göstərdiyi yüksək diqqət və qayğı sayəsində Naxçıvanda zamanla elektrik stansiyaları yeniləndi, onların gücü artırıldı, yeni elektrik stansiyaları tikilib istifadəyə verildi və bugün elə bir mərhələyə gəlib çatmışıq ki, artıq Naxçıvanın ixrac potensialından danışırıq. 600 hektar ərazidə günəş bateriyalarının quraşdırılması nəzərdə tutulub. Biz artıq Muxtar Respublikadan qonşu ölkələrə, hətta gələcəkdə Avropaya elektrik enerjisi ixrac edəcəyik. Deməli, Naxçıvanın fiziki təhlükəsizliyi kimi onun enerji təhlükəsizliyi də tam təmin olunub.